değerli elm və biznes iş dünyası nümayəndələri, xanımlar və cənablar, mən daim müxtəlif auditoriyalar qarşısında və məkanlarda çıxışlar edirəm, fərqli mövzularda, iş adamları klubları və biznes klublarda, şirkət sahibləri və iş adamları qarşısında, şirkətlərin dəvətlisi olaraq orta və üst idarəçilər üçün, dövlət qurumlarında dövlət qulluqçularımız və təbii ki, universitetlərimizdə gənclərimiz və tələbələrimiz üçün bütün bu çıxışlarımda qarşımda oturan və olan auditoriyadan və çıxış etdiyim mövzudan asılı olmadan vurguladığım bir əsas cümlə var bütün çıxışlarımda. Azərbaycanın gələcəyi ancaq və ancaq elm, təhsil və maarifləndirmədədir. Mənim Azərbaycan Texnologiya Universiteti ilə tanışdığım 6 ay öncə başladı. Universitetin dəvəti ilə bura spiker olaraq gəldim və bu 6 ay ərzində bir neçə dəfə Gəncəyə səfərlərim oldu çıxışlarım üçün. Bu müddət ərzində çox az və çox qısa müddət ərzində bu universitetdə baş verən qeyri-adi və Azərbaycanda mümkündürmü sözlərinin ediləcək kəskin, müsbət mənada kəskin dəyişikliklərin canlı şahidi oldum. Mən gördüm ki, necə 6 ay ərzində universitetdə bir komanda, Azərbaycanda bir universitetdə bir komanda şirkətlər və iş dünyası ilə, sənaye qurumları ilə müqavilələr imzaladı, Texnopark bünövrəsi qurulmağa başladı. Ölkədə tanınmış iş dünyasından spikerlər və iş adamları bura master klasslar vermək üçün dəvət edildi. Mən həqiqətən də çox fəxr edirəm ki, Azərbaycanda bu kimi şəffaf və real əməkdaşlıq iş dünyası və elm arasında əməkdaşlıq adına fəaliyyət var. Bugün bizlərin burada Ramad Otelində Azərbaycan Texnologiya Universiteti ilə bir neçə qurumun bir yerdə bu simpoziumu keçirməyi hesab edirəm ki, Azərbaycan Texnologiya Universitetinin tək növbəti, amma artıq beynəlxalq uğurudur. Mənim bütün çıxışlarımda hər zaman Azərbaycan iqtisadiyyatı ilə əlaqədar vurguladığım bir neçə ana məqam var. Mən çıxışıma keçmədən öncə onlara toxunmaq istəyirəm. Bugünkü simpoziumumuzun mövzusu elm və sahibkarlıq və sənayenin əməkdaşlığıdır. Mən çıxışımı mövzusu ali təhsil ocaqları universitetlərimizin iş dünyası ilə Azərbaycan iqtisadiyyatının inkişafı üçün faydaları və nəticələr haqqında hazırlamışam çıxışımı. Mənim mütləq şəkildə inandığım bir neçə əsas məqam var. Mən mütləq şəkildə eminəm ki, Azərbaycanın bugünkü və gələcəkdəki iqtisadi inkişafı ancaq və ancaq elm və sahibkarlığın iş dünyasının bir yerdə əməkdaşlığı nəticəsində mümkündür. Mən mütləq şəkildə əminəm ki, Azərbaycan qeyri-neft sektoru məhsul və xidmətlərini beynəlxalq bazarlara çıxarmalıdır. Və mən mütləq şəkildə əminəm ki, bizim ölkəmizdə istehsal edilən, Azərbaycanda istehsal edilən məhsul və xidmətlər beynəlxalq bazarlara çıxıb, beynəlxalq rəqabətə, real rəqabətə dözəcək şəkildə olsa, bizim ölkəmizdə həqiqətən də çox böyük iqtisadi inkişaf olacaq. Azərbaycanda, hal-hazırda Azərbaycan çox vacib, çox uzun və çox məsuliyyətli bir inkişaf yolundadır. Həm ölkə, həm iqtisadiyyat, həm cəmiyyət olaraq. Biz ölkə olaraq bütün hər birimiz, hamımız səylərimizi birləşdirməliyik. Digər tərəfdən Azərbaycanın iqtisadi inkişafı üçün bizim ölkəmizdə istehsal edilən məhsulların daxili tələbatımızı ödəməklə bərabər həm də beynəlxalq bazarlara çıxarılması çox vacib məsələdir. İnkişaf etmək istəyən və güclü olmaq istəyən hər dövlətin qayğısına qalması və dəstəkləməsi gerəkən iki əsas intellektual sərmayə var. Elm və iş dünyası sahibkarlıq, bizim alimlərimiz və sahibkarlarımız. Məhz bu iki gücün birləşməsi nəticəsində biz Azərbaycanlılar ölkə miqyasında çox ciddi nəticələr əldə edə bilərik. Bir yerdə həqiqətən də çox böyük bir güc təşkil edən bu iki tərəfin təklikdə fəaliyyəti effektiv və məhsuldar olmur. Və bunun da hər kəsin burada oturan, hər kəsin bildiyi səbəbləri var. Biznes və sənayenin qarşısına çıxan məsələləri həll etmək üçün kifayət qədər elmi bazasının olmamasıyla bərabər
universitetlərimiz və ali təhsil ocaqlarımızın öz fəaliyyətlərini geniş və stabil, daimi şəkildə tutması üçün, davam etməsi üçün praktiki məlumatlandırma, iş dünyası və sənaye haqqında doğru istiqamətləndirmə və maddi dəstəyə ehtiyacları var. Biz dünya bazarlarına baxsaq, dünya bazarlarında və beynəlxalq rəqabətdən biz danışırıq. Azərbaycanda istehsal edilən məhsul və xidmətlər üçün. Biz dünya bazarlarında bir neçə tendensiyanı görə bilərik indi hal-hazırda. Müasir dünyada sərmayənin olması və istehsalatın təşkil edilməsi artıq həll edici faktor deyil. Qlobal və sürətli inkişaf edən beynəlxalq rəqabətin inkişafı ilə bu məyarlar sərmayənin olması və istehsalatın təşkil edilməsi artıq yeganə həll edici faktor deyil. Vacibdir, amma kifayət etməməkdədir. Digər məsələ innovasiyalar. Biznesdə müvəffəqiyyətli nəticələr əldə etmək üçün şirkətlərimiz və sənayemiz dünyada olan bütün innovasiyaları daim izləməlidir və beynəlxalq bazarlarda müvəffəqiyyətli olmaq üçün bu yeniliklər zamanında və doğru şəkildə təhlil, tətbiq və həzm edilməlidir. Və digər çox vacib məsələ bizim beynəlxalq bazarlara çıxıb beynəlxalq şirkətlərlə qərb şirkətlərinin, qərb ölkələrinin keyfiyyəti və şərq dövlətlərinin qiyməti ilə rəqabət apara bilməyimiz üçün biz bütün sahədə, biznesin bütün sahələrində, ancaq texnika və texnoloji deyil, bütün sahələrdə biz rəqabət gücümüzü üstün tutmalıyıq və yüksək keyfiyyət nümayiş etdirməliyik. Mən hesab edirəm ki, bizim iş dünyası ilə elmimizin, ali təhsil ocaqları və universitetlərimizin fəaliyyəti və əməkdaşlığı ancaq texnika və texnoloji deyil, biznesin bütün sahələrində olmalıdır və mən bunu real bir misalla, nümunə ilə nümayiş etdirmək istəyirəm. Bir şirkət təsəvvür edin, bu şirkətin məhsulları keyfiyyətlidir, amma keyfiyyətli məhsul istehsal etmək vacibdir, amma yetərli deyil özü-özlüyündə bir faktor, bir məyar olaraq. Bu şirkət keyfiyyətli məhsulları üçün rəqabətçi qiymət təyin etməlidir və rəqabətçi qiymət beynəlxalq bazarlarda dediyimiz andan etibarən burada meydana müasir idarəetmə sistemləri və onların tətbiqi, əməyin məhsuldarlığı, xərclərə nəzarət və maliyyət analizi, maksimum effektiv həm istehsalatda, həm biznesin bütün proseslərində və maksimum effektivliyi əldə etmək üçün maddi və qeyri-maddi motivasiya və stimullaşdırma sistemləri kimi çox vacib məqamlar ön plana çıxır. Digər çox vacib olan məsələ, biz Azərbaycanda sənaye və biznesimizdə müvəffəqiyyətli beynəlxalq rəqabət aparmaq üçün istehsalat, anbarın idarə edilməsi, logistika və keyfiyyət idarə edilməsi üçün dünyada Qərb və Asiya şirkətlərinin artıq uzun zamandır icra etdiyi 6 Sigma, Lean Production və TPC kimi sistemləri təhlil etməliyik. Biz onları Azərbaycan şərtlərinə adaptasiya edərək tətbiq etməliyik. Amma burada bir vacib məqam, istehsalatın olması vacibdir, yetərli deyil. Keyfiyyətli məhsul istehsal etmək, o istehsalat da vacibdir, bu da kifayət etmir. İstehsal etdiyimiz keyfiyyətli məhsulların rəqabətçi qiymətindən sonra yeni bir məqam çıxır ortaya. Çox vacib məqam, biz öz məhsullarımızı beynəlxalq bazarlarda doğru şəkildə təqdim etməliyik. Bu nə deməkdir? Bizim məhsullarımız doğru yerdə, doğru zamanda, doğru hədəf kütləsinə doğru şəkildə təqdim və təklif edilməlidir. Və bunu dediyimiz andan etibarən bizim ölkədəki mövcud şirkətlərimiz, sənayemiz, marketing, reklam, PR, merchandising və dizayn mövzularında mövcud yenilikləri təhlil və tətbiq etməlidirlər ki, hal-hazırdakı dünyada olan rəqabətə biz çataq və rəqabət gücümüzün gücləndirilməsi və rəqiblərimizdən bir addım irəlidə olmaq üçün biz bütün bu sahələrdə özümüz innovasiyalar təklif etməliyik dünyaya. İş dünyasının, sahibkarlarımızın, biznesimizin, universitetlərlə və ali təhsil ocaqları ilə əməkdaşlığının tərəflərə faydasına olacaq. Təbii ki, birinci növbədə Azərbaycanda burada oturan iş adamları bunu çox yaxşı bilirlər. Kadr hazırlığı, peşəkar və doğru peşə və şəxsi keyfiyyətlərə malik olan kadrların hazırlanması, biz universitet məzunlarımızda nəzəri biliklərin güclü olması halında belə praktiki və peşəkar məlumatların az olmasını görürük.
Ona görə universitetlərlə ali təhsil ocaqlarımızın iş dünyası ilə əməkdaşlığında birinci növbədə nəticə olacaq ki, universitet məzunlarımız nəzəri biliklərinə əlavə olaraq məzun olduqları zaman həm də güclü praktiki məlumatlara malik olacaqlar. Bu da onların iş həyatına və peşə həyatına başlamasını sürətləndirəcək. Digər vacib məsələ universitetlərdə və ali təhsil ocaqlarında hal-hazırda aparılan araşdırmaların iş dünyasının verdiyi istiqamətə görə olacağı üçün bu araşdırma nəticələri daha real, faydalı və praktiki olacaq. Digər və ali təhsil ocaqlarımız üçün vacib olan nəticə budur ki, iş dünyasından və biznesdən onlara maddi dəstək olacağına görə bu ali təhsil ocaqlarımızın və universitetlərimizin texniki bazası və nəzəri bazası, kitabxanaları güclənəcək. Və təbii ki, bunun qarşılığında iş dünyası bütün sahələrdə universitetlərimizdən nəzəri biliklər mövzusunda dəstək alacaq. Mövcud və potensial ölkə, bazar, rəqib müştəri və məhsul mövzularında araşdırmaların nəticələrini hal-hazırda çıxışıma başlayanda da deyim kimi, biz Azərbaycanlı olaraq çox böyük bir iqtisadi inkişaf yolundayıq. Bizim sənayemiz, iş dünyamız və biznesimiz beynəlxalq rəqabətə tab gətirmək üçün daim inkişaf etməlidir və digər tərəfdən unutmaq lazımdır ki, Azərbaycanın iqtisadi inkişafı və milli valyuta kursu kimi stratejik məsələlərin həll edilməsi və daim yüksək səviyyədə tutulması bizim ölkədə istehsal edilən məhsulların beynəlxalq bazarda satışına birbaşa bağlıdır. Düşünürəm ki, ölkəmizin sənayesi və biznesinin müasirləşməsi və təkmilləşməsi üçün bir neçə ana məqama ehtiyacımız var. Birinci növbədə ölkədə aparılan araşdırmaların dərin, geniş, daimi olması vacibdir. Digər əsas vacib məqam universitetlərimiz və iş dünyası tərəfindən texniki yeniliklərin və müasir idarəetmə sistemlərinin daim təhlil və Azərbaycan şərtlərində tətbiq edilməsi və nəzəri biliklərə və praktiki biliklərə malik olan mütəxəssis, mühəndis və peşəkarların, idarəçilərin özümüzün Azərbaycanda yetişdirməyimiz. Mənim çıxışımı bir cümlə ilə bu şəkildə ifadə etmək olar. Elmin malik olduğu nəzəri biliklərin iş dünyasının praktik və təcrübəsi ilə birləşdirilməsi sinerji effekt yaradacaq və Azərbaycan iqtisadi inkişafının katalizatoru olacaq. Təşəkkür edirəm diqqətiniz üçün, sağ olun.